60'dan çox ölkənin üzv olduğu Sakit Okean Alyansı Azərbaycanın azad olunan ərazilərində həyata keçirilən yenidən qurma işlərində əməkdaşlığa maraqlıdır. Bu barədə Sakit Okean Alyansı təşkilatının 3-cü beynəlxalq əməkdaşlıq forumunda açıqlanıb. Xarici İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, onlayn formatda keçirilən forum dayanıqlı sosial-iqtisadi regional canlanma, beynəlxalq əməkdaşlığın tövbəsi mövzusunda təşkil olunub. İştirakçılara Azərbaycanın şimal-cənub, şərq-qərb istiqamətləri üzrə nəqliyyat tranzit imkanlarının alyans ölkələri üçün əhəmiyyəti haqqında məlumat verilib. Vətən müharibəsi nəticəsində işğaldan azad edilmiş ərazilərdə həyata keçirilən geniş miqyaslı yenidən qurma işləri barədə danışılıb. Azərbaycanın bu sahədə də alyans ölkələri ilə əməkdaşlığa hazır olduğu vurğulanıb. Forum müzakirələrində iştirak edən nümayəndələr ölkəmizin azad edilmiş ərazilərində həyata keçirilən yenidən qurma təcrübəsinin unikallığını diqqətə çatdıraraq bu sahədə əməkdaşlığa maraqlarını bildiriblər.